Şuşa bir tək Şuşalılar üçün yox, hər bir Azərbaycanlı üçün əziz bir anlayışdır. Azərbaycanın deyə bilərəm ki, gözüdür. Hər bir Azərbaycanlı üçün iftixar nöqtəsidir. Ona görə Şuşa bir yaşayış məkanı deyil. Şuşa bizim milli rəmzimizdir. Ətrafı səfalı meşələr, sərin bulaqlar, havası məsum uşaq qəlbi tək ipək. Bu şəhərin ömrü bir elə uzun deyilsə də, tarixi bir şəhərdir. Azərbaycan yazıcısı və dramaturqu, ictimai-siyasi və teatr xadimi, pedaqoq, ədəbiyyatşünas, diplomat Əbdürrəhim bəy Haqverdiyev 1870-ci ildə Şuşada anadan olmuşdu. Bakıda onun rəhbərliyi ilə 1902-1903-cü illərdə şərq konsertləri vermiş, həm müəllimliklə məşğul olmuş, həm də teatr tamaşalarında rejissorluq etmiş, eyni zamanda ədəbi bədii yaradıcılığına da davam etmişdi. 1905-ci ildə Rusiya Dövlət Dumasına Gəncə quberniyasından nümayəndə seçilmiş və Peterburqa getmişdi. Əbdürrəhim bəy Haqverdiyev 1933-cü ildə vəfat etmiş və Fəxri Xiyabanda dəfn olunmuşdu. Yazıçılar arasında Əbdürrəhim bəy Haqverdiyev qədər musiqiyə bələd olan, onu sevən, onu təbliğ eləyən ikinci yazıçımız demək olar ki, olmayıb. Bunun da səbəbi var. O vaxt Realni məktəbdə təsəvvür edilirkən orkestr varmış, klarnet ifadəsi kimi çıxış eləyirmiş həmən o orkestrdə. Sonra o Tiflisə gedir. 1891-ci ildə Tiflis Realni məktəbini bitirir. Ondan sonra Peterburqda gedir, orada yol mühəndisləri institutunda oxuyur və bu institutda oxumaqla bərabər o həm də Şərq institutunda müdavim kimi iştirak edir, yəni dinləyici kimi. İnstitutun demək müdavimi olarkən yeyərsən qəzetini, görərsən ləzzətini adlı səhnə əsərini yazır. – 1897-98-ci illərdə bir səhnəcik hazırlayır, musiqi səhnəcilik. Bu səhnəcikdə belə adlanılmış Məcnun Leylinin məzarı başında. Burada o dövrün məşhur xanəndəsi Cabbar Qaryağdıoğlu'nun Məcnun rolunda səhnəyə çıxardır və çox qəribədir ki, 13 yaşlı Üzeyir Hacıbəyov bu tamaşada orada xorda oxuyur qardaşı Ceyhun bəylə. Və Üzeyir bəy sonradan yazır ki, mənim Leyli və Məcnun yazmam, ideyam həmən oradan gəldi. Ceyhun Hacıbəyli yazır ki, xatirələrində, Əbdürrəhim bəy Haqverdiyev not sisteminə bələd bir insanıdır. Və bizim bu əsəri səhnəyə qoymamızda bizə böyük bir qardaş, böyük bir həmkar kimi çox yaxından kömək edirdi. Əbdürrəhim bəy o qədər geniş ürəkli adam olub və burada da belə təsadüfən deyil. O, Peterburqda təhsil alanda orada da fleyt öyrənmişimiz çalmağa. Yəni bunlar heç biri təsadüfən sən gəlib dirijor pultuna çıxıb, dirijorluq eləyə bilməzsən. Onu Üzeyir bəy də eləyər bilər dirijorluq. Ona görə elə bilməyib ki, kadr çatışmırdı. Çoxları gedib başqa bir yerə gedirdilər.
Ona görə yəni məcbur oldu Əbdürrəhim bəy Haqverdiyev orada dirijor kimindi, bizim mədəniyyət tariximizə düşür. Əbdürrəhim bəy Haqverdiyev Bakıda çağırılan 1-ci Azərbaycan Ölkəşünaslıq Qurultayının nümayəndəsi kimi fəal çalışmışdı. Bununla yanaşı 1922-1925-ci illərdə Şərq Fakültəsinin katibi, həmçinin Azərbaycan Yazıçılar İttifaqının məsul katibi kimi çalışmışdı. Onun bir sıra əsərləri xarici dillərə tərcümə olunmuşdu. Azərbaycan Prezidenti İlham Əliyevin 31 yanvar 2020-ci il tarixli sərəncamı ilə ədibin anadan olmasının 150 illiyi həm ölkəmizdə qeyd olunmuş, eyni zamanda UNESCO-nun 2020-2021-ci illər üçün görkəmli şəxslərin və əlamətdar hadisələrin yubileyləri siyahısına daxil edilmişdi. Mustafa müəllim, bu kitabı mən vərəqləyəndə ilk səhifəsində Cənab Prezidentin Əbdürrəhim bəy Haqverdiyevin 150 illik yubileyinin qeyd edilməsi haqqında sərəncamı olubdu. Yəni ki, onu siz vermişsiniz ön səhifədə. 31 yanvar 2020-ci il tarixində. Bu sərəncam olmasaydı, heç şübhəsiz yəqin ki, bu kitab da meydana gəlməzdi. Çalışdım ki, bu kitaba o adamların yazılarını cəlb edeyim ki, onlar bilavasitə Əbdürrəhim bəyi görmüş adamlardır. Bu fəaliyyət fonunda Şuşa mühiti nə kimi rol oynamışdı? Şuşa cəmaatında həqiqətən yumor hissi çox güclü olub. Abdullah Şahid deyir ki, Şuşada olanda mən bildim ki, Üzeyir bəydə, Əbdürrəhim bəy Haqverdiyevdə bu yumor nədən yaranır? Siz Üzeyir bəyin adını çəkdiniz. Üzeyir bəy kifayət qədər Molla Nəsrəddin jurnalı ilə bağlı olan bəstəkarlıqdan əlavə publisist kimi, orada onun kifayət qədər müxtəlif təxəllüslərlə feytonları çıxmışdı. Akademik Məmməd Arif Dadaşlarda 100 illiyinə onu Dahiyana Sadəli adlı onun haqqında geniş bir məruzəsi var, mən bu kitaba daxil eləmişəm. Məsələn, hər yazıçının hekayəsi poeziya nümunəsi kimi yadda qalmır. Və Əbdürrəhim bəy Haqverdiyevin başqa yazıçılardan fərqi odur ki, əvvəlcədən yumor hissinə bürünmüş, elə bilirsən ki, qəhrəmanın ələ salır. Amma bir də görsən, qəhrəmanı axırda gəlir, tamamilə şəxsiyyətə çevirir. Qulaqlar hər biri bir qarış, yaranıblar eşitməyə. Amma nə? Mərsiyə, qəsidə, mütrib nəğməsi, Seyyid Məhəmməd mozəsi, üdaba təkfiri. Hər biri bir çatlaq boyda gözlər. Necə gözlər? Dünyada heç bir şey görməyən. İki xalvar xörək tutan qarınları, sinə vuran, zəncir vuran, xəncər tutan əlləri, gecələr sübhədək ləvhü ləabə gedən ayaqları, evlərdə gözləri yolda, əlləri qoltuqda qalan arvadları. Onun Ağdam dövrü də var, 1911-15-ci illər. Amma ondan əvvəl bildiyimiz kimi o ictimai xadim kimi Rusiya Dövlət Dumasına deputat seçilir. Bir də onu demək istəyərdim ki, təkcə o bir dramaturq kimi, görkəmli teatr xadimi kimi, yazıçı kimi, yox, eləcə də bir həm də ictimai xadim kimi də bizim üçün dəyərlidir. Yəni ki, ilk diplomatlarımızdan sayıla bilər. Yəni bizim o dövrdə ədəbiyyat mühitində çox tanınan adam vardı. Amma hər adam Əbdürrəhim bəy Haqverdiyev qədər bilikli, Əbdürrəhim bəy Haqverdiyev qədər dil bilən. Məsələn, Cəfərxandan deyir ki, biz tələbə idik, Əbdürrəhim bəy Fransadan gələn bir kommunist şair bura gəlirdi. Deyir, vağzalda biz onu qarşılamağa getdik. Birdən Əbdürrəhim bəy onun şərəfinə fransızca nitq söylədi. Şəxsən mən bu xatirəni oxuyana qədər bilməzdim ki, Əbdürrəhim bəy fransız dilini o dərəcədə bilib.
Akademik Məmməd Arif Dadaşzadə onun haqqında deyir ki, kənardan görəndə deyir onun bütün kübar görkəmi, onun bir kişi gözəlliyi dərhal diqqəti cəlb edilmiş və hər bir dövlət də çalışır ki, göndərdiyi səfir təkcə biliyi yox, onun zahiri görünüşü, rəftarı, kübarlığı, yəni onu ön plana çəkir. ...1884-cü ildə 14 yaşındaykən birinci dəfə teatra getdim. Mirzə Fətəlinin Xırs Quldur Basan piyesini oynayırdılar. Teatrda pərdə açılmayınca mən bu əqidədə idim ki, fokus göstərəcəklər. Pərdə açıldı, bir də baxdım ki, mənim müəllimim Yusif bəy əynində çuxa, başında buxara papaq, belində xəncər, əlində tüfəng dayanıb igidlikdən dəm vurur. Teatr tamaşası mənim ürəyimə başqa bir təsir elədi. Və haman günlərdə Mirzə Fətəlinin məcmuəsini asanlıqla tapıb oxumağa başladım. Komediyaların içində mənə artıq xoş gələn Hacı Qara oldu. Bu komediyaların təsiri altında 1885-ci ilin yay fəslində Hacı Daşdəmir adında Hacı Qara komediyasına çox oxşar bir komediya yazdım. Toy məclislərində olan xanəndələri bilavasitə səhnəyə çıxardan Əbdürrəhim bəy Haqverdiyev. 1901-ci ildə Şuşada, 1902-3-cü illərdə Bakıda şərh gecələri keçirir. Bu şərh gecələrini keçirərkən o dövrün tanınmış bütün xanəndələri, sonra milyonçu kimi tanınan Seyid Mir Babayevdən belə o cəlb eləmişdi. Hətta Ağdamın Abdablılar kəndindən çıxmış aşıqları, Aşıq Nəcəb, Aşıq Abbasqulunu belə səhnəyə çıxartmışdı ki, bunlar o vaxta qədər toylardan kənara çıxmayan adamlardır. Əbdürrəhim bəyin yəni xidmətləri çoxdur həqiqətən mədəniyyət və incəsənət sahəsində. Səhv eləmirəmsə 1982-ci ildə burada Uzun ömrün akordları filmi çəkilmişdi. Əbdürrəhim bəy Haqverdiyevin həmin o deməli rolunu Rüstəm Rüstəmzadə ifadə edib, Qədir Rüstəmov isə Cabbar Qaryağdı rolunda. Qorxuram bir şey çıxmaya, Əbdürrəhim bəy. Axı mən xanəndəyəm, artist deyiləm. Sən deyən elə bir artistlik gərək deyil. Vurtut balaca bir səhnə çəkdi. Məcnun Leylinin məzarı başında. Canlı səhnəcik. Sən ki Füzulinin sözlərindən muğam oxuyursan, həmin muğamı da oxuyarsan. İntihası Xandamirov teatrının səhnəsində. Vəssalam. Əbdürrəhim bəy Haqverdiyev Azərbaycanda Sovet hakimiyyəti qurulduqdan sonra dövlət teatrlarına müfəttiş təyin olunmuş, Azərbaycan Milli Teatrının yaranmasının 50 illiyi münasibəti ilə keçirilən yubileyə başçılıq etmişdi. O, Azərbaycan Dövlət Universitetində pedaqoq kimi çalışmış, elmi kadrların hazırlanmasında iştirak etmişdi. Burada yerli komitənin sədri, Azərbaycanda ilk elmi tədqiqat müəssisəsi olan Tədqiq və Təbliğ Cəmiyyətinin sədr müavini, sonra 1923-1925-ci illərdə sədr olmuşdu. Dünyada insaniyyətə, millətə və mədəniyyətə ən böyük xidmətlərdən biri artistlikdir. Artist üzünü unlayıb acı həqiqətləri sənətin şəkəri ilə şirinlədib cəmaata yedirdir. Bu cəhətdən artistliyin yolları nə qədər ağır, tikanlı olsa da qiymətlidir. Çünki nəticəsi parlaqdır.
Əbdürrəhim bəy Haqverdiyev vaxtda, Nəcəf bəy Vəzirov vaxtda ilk monoqrafiyayı yazan şəxs də elə Şuşalı olub, Kamran Məmmədov. Filologiya elmləri doktoru, professor Əbdürrəhim bəy Haqverdiyev haqqında monoqrafiya yazıb, həyatını, yaradıcılığını təhlil edib. Əbdürrəhim bəy Haqverdiyev öz sağlığında Əməkdar İncəsənət xadimi adına layiq görülüb. Son dərəcə bir işıqlı şəxsiyyət olub. Nəcəf bəy Vəzirova müsəlman səhnəsinin təşkilatçısını, birinci aktyorunu Aslan bəy, Hacı Qəmbər kimi ölməz tiplərin yaradıcısını qucaqlayıb öpürəm. Siz 40 il dərviş kimi ürəklərin qapısını taqqıldadaraq bizi intibaha çağırmısınız. Sizin pyeslərinizə baxan xalq gülmüşdür. Sizin gülüşünüzün sayəsində məqsədə nail olduqlarını görənlər bugün sevincdən ağlayırlar. Sizin Əbdürrəhim bəy Haqverdiyev. Bunların milli ruhda yazdığı əsərlər, insanlarımızın maariflənməsinə xidmət edib. Bunlar yazmasaydılar, bunlar millətin oyanışına kömək eləməsəydilər, mən inanmıram ki, Cumhuriyyət gəlib qurula bilərdi. Və mən bir şeyi burada xüsusi vurğulamaq istəyirəm ki, o dövrdə əsasən imkanlı adamların, bəylərin də, uşaqları gedib Rusiyada, bəzisi Fransada, məsələn, Əhməd Bəyaoğlu kimi, Əbdürrəhim bəy Haqverdiyev kimi, Nəcəf bəy Vəzirov kimi, ən xoşbəxtlik budur ki, bunlar gedib o azad mühitdə, o dövr üçün azad mühitdə təhsil alırdılar. Hər biri qalada bilərdi, xidmət də eləyə bilərdi, hər hansı çar чиновники də ola bilərdi, amma vətənin daha üstün seçdilər. Onun üstün seçənlərdən biri də görkəmli ədibimiz bu Əbdürrəhim bəy Haqverdiyev. Bu görkəmli şəxsiyyətlərimizi bugün ona görə anırıq ki, məhz bu məkanda, Üzeyir bəyin evinin qarşısında və bu məkanda ki, hansı ki Üzeyir bəylə bağlı bayaq adını çəkdiyim Uzun ömrün akkordları filmi çəkilibdir. Bu söhbəti ona görə burada aparırıq ki, və bu məkanda doğulmuş, Şuşada doğulmuş, sonradan onlar Şuşanın səsini, Qarabağın səsini həm Azərbaycana, həm dünyaya çatdırmış görkəmli şəxsiyyətlərdir və o şəxsiyyətləri tanıyaq və onların ruhlarını şad eləyək, qoy Şuşanın səsi hər bir yandan gəlsin. Uca dağ başında, mədəniyyət mərkəzlərindən və dəmir yolundan uzaq, Laçın yuvasına bənzər xırdaca bir şəhər düşübdür. Dağın sağ və sol ətəklərindən köpüklənərək sürətlə axan iki çay, axırda iki mehriban qardaş kimi birləşib axaraq, düzlərdə yaşayan əhalinin bağlarını, əkinlərini sirab edirlər. Şəhər tamam qışı və baharın yarısını qara, dumana bürünmüş keçirib, axırda bu qara çadır şəbi atıb, gözəl bir nazənin sənəm tək, surətinin parıltısını aləmə salıb, tamam yay istirahəti arzusunda olan isti yerlər əhalisini öz ağuşuna cəlb edir. Bura adlı xanlar, bəylər,
hətta şahzadələr gəlib gedirlər. Ab-ı havasının şairəliyi əhalisinin təbiətinə də sirayət etdiyi üçün o şəhər məşhur şairlərin, ədiblərin, musiqişünasların, xanəndələrin mədəni olmuşdur.